NASA, Azərbaycan Tədris Akademiyasının Jurnalistika Məktəbinin rəhbəri İlham Novruzovayam. Salam, adım Namiq Maylovdur. 20 ilə yaxındır ki, jurnalistikadayım. Mənim adım Əli Əhmədov, Finsaz Biznes Xəbərləri portalının redaktoruyam. Sizə biznes və iqtisadiyyat yeniliklərinin işıqlandırılması haqqında danışacağım. Mən Vəsilə Vahid qızıyam, ixtisasca jurnalistəm və bu ixtisası Bakı Dövlət Universitetində almışam. Mənim adım Ümin Musavidir, mən Asan Raci, 100 FM-in direktoru və aparıcı vəzifəsində işləyirəm. Mən İlhamiyə Rıza, televiziya aparıcısı, telejurnalist. Mənim adım Vüsal Məmmədovdur, mən Azvision AS saytlar qrupunun rəhbəriyəm və mən sizə onlayn media, sayt jurnalistikası, həmçinin informasiya agentlikləri haqqında danışacağım. Mənim adım Şəmsəddin Abbasov, CBC Sport Telekanalının baş redaktoru. Bugün sizə idman jurnalistikası barədə danışacağım. Mən Günay Yermar qızı, jurnalistika sahəsində təxminən 17 illik təcrübə malik bir jurnalistəm. Mən Yaqut Tapdıq qızım, jurnalistika sahəsinə 2003-cü ildə gəlmişəm. Mən Aynur Hacıyeva, ATV AS saytının redaktoru. Bugün danışacağımız mövzu jurnalistikanın show business və mədəniyyət xəbərləri kateqoriyasıdır. Salam, hər vaxtınız xeyir. Bu videoya baxan hər bir kəsi salamlayıram. Mənim adım Ümin Musavidir. Mən Asan Raci, 100 FM-in direktoru və aparıcı vəzifəsində işləyirəm. Ümid edirəm ki, yaxın dəqiqələrdə olan bir tərəfli söhbətimiz sizin üçün maraqlı olacaq. 1997-ci ildən radioda çalışıram. Paralel olaraq televiziya layihələrimdə olub, amma əsas işimi məhz həmişə radio hesab etmişəm. Radio mənim üçün maraqlı bir sahədir. Radio ümumiyyətlə, media olaraq çox operativdir, dinamikdir, hər zaman yenidir. Məlumat üçün bildirim ki, bugün Azərbaycanda FM dalğasında 14 ümumrespublika radiostansiyası fəaliyyət göstərir bizimlə bir yerdə. Radiomuz ən gənc radiodur. Asan Radio dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radiodur. Əgər siz radio sahəsini seçirsinizsə, deməli, bir neçə məqama diqqət yetirməlisiniz. Radio işi çox maraqlıdır, eyni zamanda çox çətindir, şərəflidir, çox dinamik bir işdir və əminəm ki, bu sahəni seçənlər heç də peşman olmayacaqlar. Televiziya, radiodan gələn mütəxəssislər, radiodan gələn əməkdaşlar, onlar özlərini daha rahat hiss edirlər. Nəinki televiziyadan radioya gələn əməkdaşlar, mütəxəssislər. Hər birinizə görə radionun, ümumiyyətlə, medianın imici formalaşacaq, onun nüfuzu sizdən asılı olacaq. Radio tək musiqi ilə romantik verilişlərlə bağlı bir iş deyil. Radio çox ciddi işdir. Onun xəbərlər tərəfi var, reportajlar var, operativlik. Bu çox vacibdir radio işində və düşünürəm ki, əgər siz hər gün işləməyə hazırsınızsə və radionun yalnız romantik tərəfini görmürsünüzsə, deməli, sizdə hər şey alınacaq. Əsas odur ki, işinizi sevəsiniz. Əgər təhsil ala-ala anlamısınız, başa düşmüşsünüz ki, televiziya, radio, media sizlik deyil, deməli, bu işdən uzaqlaşmaq lazım. Sevimli işlə məşğul olun ki, işinizdən həzz alasınız. Sevimli işlə məşğul olun ki, uğur qazana biləsiniz. Sevimli işlə məşğul olun ki, əsl peşəkar olasınız. Bu sahəni seçənlər, bu sahəni sevənlər əlbəttə ki, uğur qazana bilərlər, əgər söylədiyim kimi öz işlərini sevsələr. Radio və televiziya sahəsində hər gün sənin peşəkar olmağı, sənin ad qazanmışsansa, həmin ada sadiq qalmağı təsdiq eləməlisən. Bu normaldır, istənilən kütləvi informasiya vasitələrində, istənilən media qurumda, həm Azərbaycanda, həm xaricdə eyni prinsiplə hər kəs işləyir. Mən söyləyim ki, Azərbaycanda olan radiolar öz inkişafına görə Avropada və digər ölkələrdə olan radiolardan heç də geridə deyillər. Avropanın bir sıra radiostansiyalarında olmuşam, BBC-də olmuşam və çox maraqlıdır ki, BBC-yə ilk dəfə gələndə düşünürüm ki, bu qeyri-adi bina, qeyri-adi avadanlıq
və qeyri-adi insanlarla bağlı bir iş olacaq. Görəcəyin BBC kanalını belə təsəvvür edin. Əslində isə bu belə deyil. Bəzi avadanlıqlar hətta çox da yeni deyildi. Bina düzdür, çox möhtəşəm idi, böyük idi. Demək olmaz ki, hər bir otaqda müasir bir təmir var idi, yox. Əsas odur ki, insanlar fərqli yanaşma ilə, fərqli düşüncə ilə çalışırlar və ona görə çox uğurludurlar. Çalışırlar obyektiv olsunlar, çalışırlar maraqlı formada, özünə məxsus tərzdə informasiyanı təqdim etsin. İnovativ yanaşma olsa, onda hər şey uğurla nəticələnəcək. Hər bir gününüz, hər bir televiziya və radio fəsli sizin üçün uğurlu olacaq. Və ən böyük yenilik, yanaşma tərzi, ən böyük müasirlik burada olmalıdır, başda. İnsan öz üzərində işləməlidir. Hər gün yeni bir şey öyrənməlidir. Velosipedi bizdən əvvəl icad eləyiblər. Həmin velosipedi düzgün idarə etmək lazımdır və həmin velosipedi elə sürmək lazımdır ki, velosipeddən yıxılmayasın. Bilirəm ki, kifayət qədər biliklər almışsınız. Nəzəriyyə baxımından əminəm ki, probleminiz yoxdur. Amma məsləhət görürəm ki, mediada çalışan aparıcılar, prodüser, redaktorlarla ünsiyyətdə olasınız, onlardan nəyəsə öyrənəsiniz. Bəzən görürsən ki, sıfırdan başlayanda hansı bir məsələni və yaxud da bir sıra məsələləri sən 2-3 il ərzində özün üçün kəşf edirsən. Amma bu suallarla bağlı peşəkarlara müraciət edəndə qısa müddət ərzində artıq bilirsən ki, misal üçün, bu səhvdi bunu eləmək olmaz və necə eləmək lazımdır ki, nəticə yaxşı olsun, iş maraqlı alınsın. Bax, bunu bilmək üçün mütləq əlaqədə olun, kontakta olun peşəkar insanlarla. Radioda, televiziyada, ümumiyyətlə, mediada çalışmaq istəyən hörmətli həmkarlarım bilməlidirlər ki, siz fədakar bir insan olmalısınız. Çünki bu sahədə çalışa-çalışa sizdə ola bilər ki, gün ərzində əgər bir çoxları səhər saat 9-da, 10-da işə gedib 6-da qayıdırlarsa, elə hallar olacaq ki, siz gecə saat 12-ə kimi hansı bir hadisəyə görə işdə qalmalı olacaqsınız, hansı hadisəni işıqlandırmaq üçün evə gedə bilməyəcəksiniz. Məndə dəfələrlə olub ki, biraz gənc olanda mən yeni il gecəsini işdə olmuşam. O zaman ANS ÇM radio stansiyasında çalışırdım. Sonra 106 FM-də həm direktor, həm aparıcı olanda 2000-ci ildə. Daha sonra 106.3 FM radiosunu xoşbəxtlikdən mənə nəsib olub sıfırdan yaradanda və həmin radioda uzun müddət ərzində çalışanda. Biz elə olur ki, gecələr işdə qalırdıq, gecə növbəsində qalırdıq və yeni ilə, təsəvvür edin, bir neçə dəqiqə qalmış, biz hələ də işdə idik. Yeni ildə gecə saat 12-də biz təbrik edirdik dinləyicilərimizi canlı yayımda. Çünki düşünürdük ki, elə insanlar var ki, onlar televiziya qarşısında deyirlər. Televizora baxa bilmirlər həmin anda və bəlkə yoldadılar, bəlkə növbədədilər. Onlar da hiss eləyəndə ki, mediada kimsə bu anda yatmır, onlarla bərabərdir. Yəni, bu veriliş yazıda deyil, canlı olaraq efirdədir. Əlbəttə ki, sizə olan eytimad, sizə olan sevgi, dinləyici sevgisi artır. Ona görə bu həm də fədakarlıq tələbidir. Bilin ki, çox da asan deyil məqsədlərə çatmaq. Bizim bugün bəzi həmkarlarımız televiziyada və radioda uğur qazanan mənlə bərabər, məndən sonra başlayan məşhur televiziya və radio jurnalistləri müxtəlif sahələrdə çalışırlar. Kimsə biznesdən məşğuldur. Ən yaxşı halda onlar mətbuat xidmətində işləyirlər və mətbuat xidmətinin həmin ofisin, həmin qurumun rəhbəri olurlar. Mən əminəm ki, onların əksəriyyəti ilə televiziya və radioda işləmək istərdilər. Sadəcə olaraq, müəyyən məqamlarda müəyyən şərtlər bəzi həmkarlarımızı qane etmir. Amma səbirli olsanız, peşəkar olsanız, daim öz üzərinizdə işləsəz, onda hər şey yaxşı olacaq. Bir də çalışmaq lazımdır ki, istənilən məsələdə məsələnin pozitiv, müsbət tərəfini görəsin. Yəni, stəkan yarısına qədər boş deyil, stəkan yarısına qədər doludur. Müəyyən məqamlarda hər şeydən narazı olan insanlardan uzaq olmağa çalışın. Hər şeyi və hər kəsi tənqid edən, hər bir şeydə pis bir şey axtarıb tapmaq istəyən,
nöqsan axtaran insanlardan uzaq olmağa çalışım. Ümumiyyətlə, həyatda radio jurnalisti olmaq, radio aparıcısı olmaq, bu həm də həyat tərzidir. Çalışın yanınızda ruhunuza uyğun insanlar olsun. Ola bilər bu söhbətdə mən daha çox radionun iş prinsipindən danışmalıydım. Düşünürəm ki, hələ danışacağım, amma insani tərəfi mənim üçün də həmişə çox vacib olub. Ona görə bu məqamlara diqqət yetirirəm. Əminəm ki, istədiyiniz işlə məşğul olsanız, istədiyiniz insanlarla dostluq etsəz, gələcəkdə ailə qursaz, yoldaşlıq etsəz, onların yaxın, yanında olsaz, onda hər şey həyatınızda yaxşı olacaq. Çünki həyatın əsas prinsiplərdən biri ondan ibarətdir ki, səhər tezdən sən işə tələsməlisən, həvəsli olmalısan ki, işə tezliklə gedib çıxasan, axşam isə evə çəkməlisən, evdəki abbala. Əgər ailəli deyilsinizsə, bu sizin evdə olan əziz qohumlarınız, bacı və qardaşlarınız, valideynləriniz olmalıdır. Onlarla həmişə yaxşı, pozitiv münasibətdə olun. Onlara pozitiv, müsbət enerji ötürün ki, həmin enerjini geriyə alasınız. Eyni zamanda ailəli olan və ailə quran insanlar üçün də söyləmək istəyirəm ki, sizin seçiminiz doğru olmalıdır. Siz mütləq və mütləq xoşbəxt olmalısınız ki, işdə də özünüzü tam rahat hiss edəsiniz. Daxilən siz əlbəttə ki, ola bilər başqalarına müqayisədə daha müstəqil və daha sərbəst olacaqsınız. Amma bu müstəqilliyin, bu azadlığın da yaxşı mənada çərçivəsi var. Azadlıq, müstəqillik bu xaosla bağlı olan anlayışlar deyil. Siz nizam intizamlı olmalısınız. Hər bir şeyi planla etməlisiniz. Bax, indi siz düşünürsünüz ki, mən harada işləyəcəm, hansı işlə məşğul olmalıyım? Ola bilər, bu sual çox aktualdır sizin üçün. Belədirsə, siz müdrik insanların məsləhətinə qulaq asın. Onlar deyirlər ki, əgər uğur qazanmaq istəyirsənsə və məqsədə çatmaq istəyirsənsə, onda mütləq məqsədi görməlisin. Yəni, təsəvvür eləyin özünüz üçün. 2 ildən, 3 ildən sonra siz harada olmaq istəyirsiniz? Özünüzü harada görürsünüz? Radioda, hansı işdə, hansı vəzifədə? 5 ildən sonra nə işlə məşğul olmaq istəyirsiniz? Necə yaşamaq istəyirsiniz? Bu məqsədi görəndə siz sözsüz ki, həmin məqsədə çatacaqsınız. Çünki mütəmadi olaraq hər gün bunun üçün çalışacaqsınız. Bu sizin üçün əsas ideya olmalıdır. İndi isə məsələn peşəkar tərəfinə keçək. Azərbaycanda fəaliyyət göstərən FM radio stansiyaları arasında Asan Radionun xüsusi yeri var. Çünki biraz əvvəl qeyd elədiyim kimi, Asan Radio dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radiodur. Bugün biz öz işimizi tək FM üçün qurmuruq. Bugün biz həm də Facebook səhifəsində çox fəalıq, Asan Radio səhifəsini nəzərdə tuturam və internetdə asanradio.az internet portalı. Məqsədimiz odur ki, bizə tək Azərbaycanda, yox Azərbaycandan kənarda da bizim ən azından bu mərhələdə həmyerlilərimiz qulaq assın. Canlı yayımda asanradio.az saytında bizi dinləmək mümkündür. Və görürsünüz, biz bu məsələlərə diqqət yetiririk. Çünki 15 il, 20 il bundan əvvəl radiostansiyaları hansı prinsiplə işləyirdi, bugün artıq tam yeni prinsiplərlə işləyirlər. Kifayət qədər dostlar, tanışlar, həmkarlar olub ki, deyiblər, misal üçün, biz gördük ki, Mədəniyyət və Turizm Naziri və yaxud da başqa bir məmur və yaxud da başqa bir qonaq sizdə gəlib danışdı, müsahibə verdi, ekskluziv olaraq, misal üçün. Mən deyim, nə vaxt qulaq asırdın sən ona? Və cavabında işləyirəm ki, yox, mən qulaq asmadım tam olaraq radioda, amma Facebookda gördüm və internet vasitəsilə dinlədim. Görürsünüz, burada artıq yeni, innovativ yanaşma ilə siz müxtəlif sahələri, belə deyək, yəni FM məkanını, FM sahəsini, internet məkanını, sosial media məkanını birləşdirməlisiniz və ümumi vəhdət yaradıb bu işi ortaya qoymalısınız ki, maraqlı olsun. Bugünün zamanın ruhuna uyğun olaraq. Sizin yanaşmanız həmişə fərqli olmalıdır. Siz həmişə başqalarından dəqiq işləməlisiniz, əgər bu sahədə uğurlu olmaq istəyirsinizsə. Sözsüz ki, siz dəqiq olmalısınız. Bax, bunu deyəndə mən nəyi nəzərdə tuturam? Radioda, televiziyada iş prinsipi nədən ibarətdir? Belə baxanda bütün televiziya kanalları Azərbaycanda və bütün radiolar, əgər xəbərlərə nəzərə salsaq, görəcəyik ki,
eyni məlumatı çatdırdılar, düzdürmü? Amma görün, forması necədir? Hər bir kanalın öz dəsti xətti var. Hansısa kanalların heç xətti yoxdur. Hansısa kanallar çox seçilir. Onlar təqdimatı çox fərqli edirlər. Onlar sizə məhsulu, yəni bu xəbəri istehsal edərək çox maraqlı sözlərdən, çox maraqlı cümlələrdən, anonslardan istifadə edib sizə təqdim edirlər. Məqsəd eynidir, informasiyanı çatdırmaq. Amma sizin əminəm ki, sevimli kanallarınız var, harada ki, siz yalnız xəbərlərə baxırsınız və yaxud da başqa informasiyanı alırsınız. Hər bir kanal özünə görə seçilir, kimsə xəbərlə, kimsə orada olan filmlərlə, musiqi ilə və s. yəni kontentlə. Detallara fikir verin, daha maraqlı olun, daha fərqli olun, qısa olun, konkret olun, lakonik olun, cümlə uzun uzadı olmamalıdır. Ən qısa cümlə ilə siz ən vacib mesajları çatdırmağı bacarmalısınız. Bəzən deyirlər ki, bizə də müraciətlər olub, Asan Radio açılanda bizim əməkdaşlarımız indi bizdə çalışanlar elə müsabiqə yolu ilə işə qəbul oldular. Onların əksəriyyəti CV yolladı, müsabiqədə iştirak etdi, 2000-dən çox müraciət var idi. Və hətta tanışlar da zəng edirdi ki, filan kəsir, bəs niyə götürməz, onun səsi çox yaxşıdır, o da gələk orada işləyirdi. Amma tək səslə deyil, əlbəttə ki, radio üçün nəzərə alaq ki, görüntü yoxdur, səs uyğun olmalıdır. Yaxşı deyilsə, onun üzərində işləmək olar. Nitqdə problem olmamalıdır. Amma həm də intellektual səviyyə yüksək olmalıdır. Heç olmasa bilikli, məlumatlı olmaq lazımdır. Daha doğrusu, bu çox vacibdir. Məlumatlı olmaq, hər bir şeyi öyrənib, hər gün efirə hazırlaşmaq, mövzunu araşdırmaq, sadə suallarla, adi daha doğrusu suallarla yox, mövzuya aid olan ən aktual suallarla respondentə müraciət edilmək. Hər bir qonağı öyrənməlisiniz. O artıq gələndə sonra elə suallar verməlisiniz ki, o bilməlidir ki, siz hazırlıqlısınız. Və siz ona və özünüzə ilk növbədə hörmətlə yanaşırsınız. Ümid edirəm ki, söhbətimlə sizi yormadım və eşitdiyiniz məlumatlar, mənim fikirlərim sizin üçün faydalı və maraqlı oldu. Sizə uğurlar arzulayıram və bilin ki, inanın ki, hər şey sizin özünüzdən asılıdır. Siz sevimli işlə məşğul olsanız, mütləq uğurlu olacaqsınız. Və bu sahəyə kənardan baxıb düşünmək ki, populyarlıq, məşhurluq buna görə bu sahədə çalışmaq lazım deyil. Bu, gündəli işdir. Başqa işlərdən fərqlənir, amma nizam intizamlı olmağı tələb edir, bilikli olmağı tələb edir, enerji tələb edir və sözsüz ki, sevgi tələb edir. Sizin hər birinizə uğurlar arzu edirəm. Əminəm ki, vaxt gələcək və bu videoya baxan bizim gənc həmkarlarımızdan kimlənsə ilə bərabər çalışacaq, işləyəcəyik. İstəyirəm ki, hər şey sizdə yaxşı olsun və artıq elə bir zamandır ki, elə bir dövrdür ki, yeni mərhələ yaranır və yeni mərhələyə keçid hiss olunmaqdadır. Bu işdə jurnalistika sahəsini bütövlükdə nəzərdə tuturam. Sizin əlbəttə ki, bilikli, savadlı olmağınız, sizin yaxşı insan olmağınız, sizin müasir düşüncəli insan olmağınız bizim cəmiyyətimizə də xeyirli olacaq. Uğurlar arzu edirəm sizə. Sağ olun, diqqətinizə görə minnətdaram.